Salam, hər vaxtınız xeyir, hörmətli səhifə izləyicilərim. Bugünkü bizim mövzumuz Azərbaycan Respublikası Əmək Məcəlləsində dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə bağlıdır. Ekranda gördüyünüz kimi Əmək Məcəlləsində dəyişiklik təsdiq edilib. Dəyişikliyə əsasən bundan sonra Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi xidmətinin qərarı ilə elektron informasiya sistemində qüvvədə olan əmək müqaviləsi bildirişi qüvvədən düşmüş hesab ediləcəkdir. Hansı hallarda ekranda görürsünüz, fiziki şəxs olan işə götürənlə bağlanmış əmək müqaviləsi işçinin Dövlət Əmək Müfəttişliyi xidmətinə müraciət əsasında xitam verilmiş hesab ediləcək. Bu hallarda işə götürən vəfat etdikdə məhkəmənin qanunu qüvvəyə minmiş qərarı əsasında xəbərsiz itkin düşmüş və ya ölmüş elan edildikdə onun barəsində məhkəmə tərəfindən həbs qəti imkan tədbiri seçildikdə yaxud məhkəmənin qüvvəyə minmiş qərarı ilə azadlıqdan məhrum edildikdə, məhkəmənin qanunu qüvvəyə minmiş qərarı əsasında fəaliyyət qabiliyyəti olmayan və məhdud fəaliyyət qabiliyyətli şəxs hesab edildikdə, Azərbaycan Respublikasının mülki prosessual və Azərbaycan Respublikasının cinayət prosessual məcəllələrinə uyğun olaraq fiziki şəxs olan işə götürənin axtarışı elan olunduqda axtarışı və Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinə uyğun olaraq əcnəbi və vətəndaşlığı olmayan işə götürən barəsində Azərbaycan Respublikasının hüdudlarından kənarda inzibati qaydada çıxarma tətbiq edildikdə əmək müqaviləsinə xitam verilmiş hesab edilməsi Əmək münasibətlərinin iştirakçılarına, belə vəfat etmiş fiziki şəxs olan işə götürən vərəsələrinə miras payı həddində əmək qanunvericiliyi ilə müəyyən edilmiş öhdəliklərin icrasını azad etmir. Əmək müqaviləsi bildirişi qüvvədən düşmüş hesab edildikdən sonra Dövlət Əmək Müfəttişliyi Xidməti tərəfindən işçinin müraciəti əsasında əmək iştirakçısına müvafiq qeydlər aparılacaq. Qeyd edim ki, bu Dövlət Əmək Müfəttişliyinin qeydi idi. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ olun, sağ olun.